Hər vaxtınız xeyir olsun, Realdasız. Yolumuz Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin təşkilatçılığı ilə Füzuliyədir. Məqsəd Zəfər yolunun və Əhmədbəyli Füzuli Şuşa yolunun tikintisində görülən işlərlə bağlıdır. Hazırda orada tikinti işləri davam etdirilir. Qeyd edək ki, Zəfər yolu Şuşanın işğaldan azad olunmasının mənəvi rəmzi sayılır. Bu yol öz başlanğıcını Hacı Qabul, Mincivan, Zəngəzur dəhlizindən götürür və Şuşaya qədər uzanır. Yolun uzunluğu 101 kilometrdir. Digər yolumuz isə Əhmədbəyli Füzuli Şuşa yoludur. Bu yolun əsasını Prezident İlham Əliyev, Silahlı Qüvvələrin Ali Baş Komandanı yanvar ayının 14-də Füzuliyə səfər zamanı qoydu və bu yol birinci dərəcəli magistral yol hesab olunur və uzunluğu 86 kilometr təşkil edir. Yol öz başlanğıcını Füzulidən götürür və Şuşaya qədər davam edir. Bu yol həm də çətin relieflərdə və dolaylarda yerləşdiyinə görə xüsusi tunellər və inşaat vasitəsilə öz yolunu götürür. Qeyd edək ki, hazırda bizim yanımızda Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat katibi Anar Nəcəfli var və o bizim bu səfərimiz haqqında, ümumiyyətlə, həmin bu yollarda inşa edilən proses haqqında, yəni tikinti işləri haqqında ətraflı məlumat verəcək. Anar müəllim, zəhmət olmasa deyərdiniz, hazırda orada hansı işlər görülür və bu işlər nə vaxta qədər davam etdiriləcək? Sabahınız xeyirli olsun. Qeyd edim ki, bizim Zəfər yolumuz və Əhmədbəyli Füzuli Şuşa yolu ümumiyyətlə Qarabağın işğaldan azad edilməsindən sonra iki infrastruktur layihələridir ki, icrasına start verdi və siz də qeyd etdiniz ki, Zəfər yolunun inşasına qeyd edim ki, Ermənistanın kapitulyasiyasından cəmi 6 gün sonra, ümumilikdə müharibənin bitdiyi 8 gün sonra tikintisinə start verib. Ölkə başçısı şəxsən orada təməl qoyma mərasimində iştirak edib, ötən noyabrın 16-sında və hal-hazırda orada geniş miqyaslı işlər həyata keçirilir. Yəni, belə demək olarsa, gecə-gündüz işlər aparılır və işlərin miqyası nəzərə alınaraq təbii ki, bu işlər görülür. Qısa müddət ərzində yekunlaşdırılması planlaşdırılır. Həmin yolun və biz nəzərdə tutmuşuq ki, bu ilin sentyabr ayına qədər Zəfər yolumuzun, yəni 101 kilometr olan Zəfər yolumuzun tam olaraq tikintisini aparıb, yekunlaşdıraraq. Buna paralel olaraq da biz, yəni Əhmədbəyli Füzuli Şuşa magistral yolumuz da inşa olunur, 6 və 4 hərəkət zolaqlı. Zəfər yolumuz deyək edim ki, 2 hərəkət zolaqlı olacaq. 6 və 4 hərəkət zolaqlı olan magistral yolun da inşası həyata keçirilir. O yolun da inşasını bir neçə il ərzində tam olaraq yekunlaşdırılması planlaşdırılır. Çünki yolda xüsusi tunellər, körpülərin, viadukların inşası aparılacaq. Bu da bir müddət vaxt tələb edir. Amma tam olaraq, dediyim kimi, artıq sentyabr ayından biz Zəfər yolumuzdan, hansı yol ki bizim müzəffər Azərbaycan ordumuz özünə cığır açaraq Qarabağımızı tacı olan Şuşamızı işğaldan azad etdi. Və dediyim ki, bugün əslində simvolik bir gündür. Bugün deməli 6 may tarixidir və ötən il biz bu günü 2 gün sonranı Şuşanın işğal edilməsi günü kimi belə demək olarsa yada salırdıq, amma artıq Müzəffər Ali Baş Komandanın rəhbərliyi altında ordumuz bu tarixi bizə unutdurdu və artıq Şuşanın işğalı deyil, işğaldan azad olunması günü kimi qeyd edirik və inşallah da bu bizim üzərimizə düşən Avtomobil Yolları Dövlət Agentliyi olaraq yolların tikintisidir Qarabağımıza. Həmin ərazidə də biz üzərimizə düşən məsuliyyəti, belə demək olarsa, canla başla yerinə yetirib və qarşımıza qoyulan tapşırıqları qısa müddət ərzində icrasını təmin edəcək ki, Qarabağımıza rahat gediş-gəliş təmin olunsun. Görəm, Anar müəllim, qeyd edək ki, bizimlə canlı bağlantıda həmsöhbət olan şəxs Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat katibi Anar Nəcəfli idi. Bizim yolumuz Füzuliyədir. Əsas məqsəd Zəfər yolunun və Əhmədbəyli Füzuli Şuşa yolunun inşası ilə bağlıdır. Hazırda orada tikinti işləri davam etdirilir və bir daha vurğulayaq ki, Zəfər yolunun uzunluğu 101 kilometrə çatır və bu yol öz başlanğıcını Hacı Qabul, Mincivan, Zəngəzur dəhlizindən götürür və Şuşaya qədər uzanır. Digər yolumuz isə Əhmədbəyli Füzuli Şuşa yoldur və bu yolun uzunluğu 86 kilometr təşkil edir və bu yol 4 və 6 hərəkət zolaqlıdır və bu yol məşhur Topana meşəliyindən yan keçməklə inşa edilir. Realı izləməkdə davam edin, çünki növbəti buraxılışlarımızda
getdiyimiz istiqamət haqqında və tikintisi davam etdirilən bu yollar haqqında ətraflı məlumat verəcəyik.